Bugünə qədər 700 ədəd qazi ölkəmizin ərazi bütövlüyü ilə əlaqədar 50-lik dərəcələr təyin olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə komissiya tərəfindən onlar səyyar formada əyani müayinədən keçirilib. Qazilərin sənədləri sürətlə rəsmiləşdirilərək elektron sistemə daxil edilməklə və hərbi həkim komissiyalarına şəhadətnamələr təqdim edildikdən sonra yekun mərhələ kimi tibbi sosial ekspertiza və reabilitasiya agentliyi tərəfindən qiymətləndirilir. 50-lik təyinat aparıldıqdan sonra bununla əlaqədar onlara bir dəfəlik sığorta ödəniş edilir. Prezidentin aylıq təqaüdləri, 50-liyə görə ayrıq pensiya və ya müavinətlər də proaktiv qaydada elektron sistem üzərindən təyin olunur.